Beynəlxalq nəqliyyat, tranzit və logistika sərgisi ildən ilə daha geniş vüsət alır. Eyni zamanda sərgi iştirakçılarının da sayı artır. Hazırki sərgidə 98 şirkətin nümayəndələri iştirak edir. Onlardan 55-i xarici şirkətlərdir. Hazırda Bakı Expo mərkəzində 14-cü Beynəlxalq nəqliyyat, tranzit və logistika sərgisində ən müasir texnologiyalar, avadanlıqlar nümayiş etdirilir. Sərgidə təqdim olunan bütün vasitələr demək olar ki, böyük maraqla izlənilir. Sərginin nəticəsi olaraq Azərbaycan nəqliyyatının inkişafına xidmət edəcək müqavilələr də imzalanıb. Bu bir faktor ki, müasir Azərbaycan nəqliyyatının inkişafının təməli Ulu Öndər Heydər Əliyev tərəfindən qoyulub. Ümummilli liderin rəhbərliyi ilə iri həcimli infrastruktur layihələri reallaşıb və hazırda Prezident İlham Əliyevin diqqəti sayəsində çoxlu sayda infrastruktur layihələrinin həyata keçirilməsi davam edir. Bakı Expo mərkəzində təqdim olunan sərgilər nəqliyyatın bütün sahələrini əhatə edir. Burada göstərilənlər tədbirə qatılanların böyük marağına səbəb olub. Qeyd edək ki, Trans-Kaspiyan sərgisi Qafqaz regionunda nəqliyyat sahəsinin aparıcı tədbiridir və Azərbaycanda nəqliyyat infrastrukturunun inkişafına, habelə tranzit yüklərinin Azərbaycan ərazisindən daşınması imkanlarının nümayişinə və yük sahibləri üçün daşımaların ən optimal variantlarının müəyyənləşdirilməsinə şərait yaradır. Eyni zamanda dəniz daşımaçılığı sahəsində işlər uğurla davam etdirilir. Sərgidə Azərbaycan, Almanya, Avstriya, Belarus, Gürcüstan, Fransa, Latviya, Litva, Rusiya və İsveçrədən şirkətlər iştirak edir. Sərgidə kommersiya şirkətləri ilə yanaşı Azərbaycanın dövlət nəqliyyat strukturları, Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti, Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi Qapalı Səhmdar Cəmiyyəti və Dövlət Avtomobil Nəqliyyat Xidməti də iştirak edir. Həmçinin sərginin ekspozisiyasında dəniz və quru daşımaları, limanlar və liman avadanlığı, dəmir yolu nəqliyyatı, məlumat sistemləri və kommersiya nəqliyyatı kimi sektorlar təqdim olunur. Bizdə nəqliyyatın intellektual mərkəzi olaraq Avropa oyunları ilə əlaqədar Ziya Bünyadov prospektində qurulmuş yeni elektron tablolarımız sərgilənir. Hal-hazırda bunlar demo variantıdır. Olimpiyadaya qədər inşallah özünüz görsədilən, orada görsədilən yaxşı zolaq hərəkət axının normal olduğunu bildirir. Sonra gördüyümüz orada sarı zolaq, hərəkət orada biraz müəyyən qədər sıxlıq var. Qırmızı zolaq ise gördüyümüz qırmızı zolaq ise orada probka olduğunu bildirir. Hal-hazırda bu elektron tablo. Hal-hazırda mövcud vəziyyət budur, yəni odur. Bəli, bəli. Yəni var, Ziya Bünyada protekində var. Burada saatda görmək olur, küləyin sürətində görmək olur, hava temperaturunda görmək olur. Ondan sonra bizim burada Ziya Bünyada prospektinin praktik olaraq qurduğumuz elektron tablonun burada da quraşdırmışıq, demo variant burada qurulubdur. Avtobus şoförləri əyləşərkən maşına özünün bu qarşıdakı avtobusun bu, arxadakı bu avtobusun olduğunu görür. Bununla bərabər qarşıdakı avtobusun üzərində yazılır bu, onun olduğu yer. Vaxtı da nəzərə alınır. Vaxtı və olduğu yerlər göstərir. Özünü də həmçinin, arxasındakı da həmçinin. Bununla bərabər qarşıdakı və arxadakı avtobusu özündən əvvəlki və sonrakı avtobuslara görə bilər. Sərgi mayın 14-ünə kimi davam edəcək. Gülər Quliyeva, Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.